vaxtıyla əlinə bir sarı jilet geyib, əlinə də bir çubuq alan ayrı-ayrı qeyri qanunu fəaliyyət göstərənlərin artıq ayrı-ayrı yerlərdə fəaliyyəti dayandırılıb və çox asan bir şəkildə pulu keçirir, telefon vasitəsilə müəyyən olunmuş tarifə uyğun olaraq avtomobilini saxladığı yerdə pulunu ödəyir və heç bir problemlə də rastlaşmır. Lakin bununla bərabər demək istəyərdim ki, bəzi kateqoriyalar burada güzəşli imkanlara malikdir. O insanlar ki, özlərinin avtomobillərini yaşamış olduqları binanın ətrafında saxlayırlar, onlar ödənişlərdən azaddırlar. Bizə təkliflər gəlir, müraciətlər olunur ki, mümkündürsə bu güzəşlər digər kateqoriyalara da şamil edilsin. İndi bilmirəm, nə dərəcədə bu yerinə yetirilir, yerinə yetirilmir. Ayrı-ayrı insanlarımız, vətəndaşlarımız 8 saat iş yerində olur. O iş yerinə gələndə təbii ki, avtomobillə gəlir. Avtomobillə həmin iş yerinin qarşısında saxlayır və onlara güzəş yoxdur. İndi məcburdur bu avtomobillə iş yerinə gəlsin və 8 saat orada olsun. Və əgər saatı 1 manatsa və 1 saat keçəndən sonra 2 manat olursa və beləliklə bu rəqəmə vurulanda kifayət qədər ciddi pul hesab olunur. İkinci kateqoriya olan şəxsləri müraciəti ali məktəblərlə bağlıdır. Ali məktəbləri müəllimləri iş yerlərinə gələrkən eyni zamanda tələbələr, bəziləri bunlar şəxsi avtomobillərlə gəlir. Onlar da bu cür güzəşlərdən uzaqdırlar. Yəni, o güzəşlər onlara da tətbiq olunmur. Yaxşı olmazmı ki, güzəşli kateqoriyalar həm də bu insanlar, bu şəxslər, bu kateqoriyada olanlar şamil edilsin onlara da və güzəşlər olarsa düşünürəm ki, bu çox ədalətli bir yanaşma olardı, çox sağ olun.